Hər vaxtınız xeyir. 20-ci ilin hərbi əməliyyatları və 23-cü ilin son antiterror tədbirindən sonra Qarabağ tamamilə təmizləndi. Və Qarabağ tamamilə təmizlənəndən sonra məhz bu ərazilərin həyata qayıtması mütləq idi. İstər siyasi, istər iqtisadi, istər sosial, istərsə də idman nöqteyi nəzərindən bu ərazilərdə hər bir işlər sürətlə görülməyə başladı. Ən birinci yadımıza da dekabrın 21-i Qarabağ MOYK ilə birlikdə futbol oynadılar. Və ondan sonra artıq faktiki olaraq məhz Qarabağ ərazisinin idman həyatı da start götürdü. Və elə bu yaxınlarda, elə indi də davam edən ultramarafon da bir daha onu göstərdi ki, məhz Qarabağda əsl sahibləri evindədir və idman da Qarabağın tərkib hissəsidir. Elə ultramarafon və həmçinin idman və Qarabağ barədə danışmaq niyyətimiz var. Həmkarım Vüqar Vüqarlı, Real İntervyu-da qonağımızdır. Vüqar, hər vaxtın xeyir, xoş gəlmişsən. Vaxtın xeyir, mənim üçün də çox xoşdur bu studiyada səninlə ünsiyyətdə olmaq neçə illəri. Mən elə bura gələndə, danışanda artıq fikirləşirdim. Neçə illər Qarabağa öncə getdim və İndi də bugünə qayıtdım. Bugünə qayıtdım və çox xoşdur. Buyur. Vüqar, səfərlərsə birinci dəfə idi Xankəndi deyildin və bu bir. İkincisi, məhz Qarabağda, Xankəndidə, Xankəndi-Bakı ultramarafonu əsli qalsa əla ideyadır, deyə belə baxanda. Bəli, o ideyanı fikirləşənlərə ancaq alqış düşür və mən hətta bunu qeyd elədim sosial şəbəkələrdə də ki, doğrudan da belə bir marafon təşkil eləmək, belə bir tədbir təşkil eləmək bilindiyin kimi Azərbaycan özünü həmişə idman ölkəsi kimi təqdim edir və bu əsr bax idman ölkəsi olmağın bariz nümunəsidir. Və o marafonun bu uzunluğunda olmaq, oradan bura 89 idmançı təşkil edilmək və müxtəlif ölkələrdən. Təsəvvür edin, keçir məsəl üçün Yevlaqdan, Bərdədən və s. və Meksikalılar, türklər, cəmaat da belə baxır. Onlar öncədən elə bilirlər ki, hamısı Azərbaycanlıdır. Dindirə, onlar da bir-birlərinin belə jestlərlə başa düşəndə, salamlayanda çox maraqlıydı. Və insanların da bu marafona marağını da gördüm. Yəni, Azərbaycan gördüm ki, doğrudan da biz ancaq futbolla maraqlanmırıq. Yəni, bizim insanlar hər bir idman tədbirindən maraq göstərir və bu da təqdirə layiqdir. Xankəndinin özündə bu yarışın təşkil olunması, Xankəndinin özündə özə səhər erkən saatlarından başladılar, hava hələ qaranlıq idi. Elə saat 6-da başlamaq istəyirdilər, sonra 7-yə keçirdilər və orada o qaranlıqda sonra yavaş-yavaş hava açılır və ilk biz nəyə gördük? Və yeri çox gözəl təşkil olmuşdur. Düz o məşhur ermənilərin abidələri var ki, Tatik Papik, nənə baba abidələri. Düz onun yanından, o bilirsən, o onlara həm mənəvi çox böyük zərbə idi və yəni topsuz zərbə. Çox gözəl bir zərbə idi. Mən inanıram ki, 10 dənə top vursaydılar, heç o qədər təsir eləməzdi. Məhz oradan başlanmalı. O da bir simvolik idi. Ölkələr, türklər var idi, türklər var daha doğrusu, Meksika səhvlənməsi var. Bəli, Meksika var və digər Balqarıstan var idi, sonra bir ona yaxın ölkə olmalı idi orada. Və hamısı da peşəkar idmançılar. Bəli, peşəkar idmançılar və yaxşı da stansiyada Prizavoy fond. Mükafat fondu var. Mükafat fondu var idi. Açıqı mən dedim ki, bu bir 10 il tez keçirilsəydi, özüm də qatılardım məniyyətdə. Çünki mən də çox xoşlayıram belə qaçışları, yürüşləri. Sadəcə yaş öz sözünü deyir. Amma yaxşı mükafat fondu idi. O da rəsmi açıqlamaq olar, 10 min manat. Yəni o dəyər. Son mükafat olaraq. Bəli, son Bakıya kimi. Bakıya kimi ümumilikdə 10 min manat. Və orada yarışın ilk etapının qalibi çox belə maraqlı açıqlamalar verdi. Deməli, biz onu gözləyirdik ki, saat 4-də gəlib çıxar ilk etapa da, yəni orada Bərdə tərəfdə birinci finiş orada idi, 89 kilometr. Bu adam 2-nin yarısı artıq gəlib çıxmışdır. Biz də biz maşından gedirik, yəni rahat gedirik ki, indi çatarıq, kameraları qurarıq, o da gələr, rahat gözlər. Maşından tez gəlir. Çox özəl taktika seçmişdi və digər iştirakçılardan da 2-ci, 3-cü yerdən
rahat. Çok büyük mesafesi. Yolu kesip eləməyib şələ asfaltla gəlib. Çünkü ərazini tanımda bilməzdi. Ya, orada her şey kontrol altında. Öyle bir şey olabilmezdi bu. Bu birinci etapın qalibi. O dedi ki, mən illər, bu mənim işimdir, peşəmdir. Zarafat salonundan soruşdum ki, özün özündən gözləyirdin. Biz səni gözləyirdik saat 4-də, 3-də və sən ikinin yarısı artıq gəlmişsən bura. Bu mənim yani planlaşdırdığım idi. Yani İnşallah onda... baxaq görək, o mənim favoritimdir. Yani inanıram ki, Bakıya, belə getsə Bakıya da birinci gəlib çıxacaq. Baxmayaraq ki, digər ölkələrində nümayəndələri var. 380 kilometr. Balaca məsafə deyil. Düzdür, həmişə biz bir qayda olaraq hansısa bir rayona gələndə neçə kilometr getməli sayırdıq. İndi artıq bu marafonun da hesabına konkret olaraq Xankəndiyə neçə kilometrdir sualın cavabını bilirik. Və bu 380 kilometri qaçmaq günə orta hesabla 84, 88. Birinci etap dedim də 89 kilometr. Orada etaplar var. 95 kilometr var, 78 kilometr, orta hesabdan bəli 80 kilometr. Çətin deyil bu qədər məsafədir bir də. Çünki marafon 40 kilometrdir və hətta o 40 kilometrliyi marafonu qaçan idmançıların da vəziyyətli görmüşük. Mən sizə bir şey deyim, ötən il idi səhv etmirəmsə, bəli. Elə bizim nazir Fərid Qayıbov bu Bakı ətrafında marafon 22 kilometr. Yəni, mən o vaxta demişəm, indi də təkrar edə bilərəm ki, mən üçün doğrudan çox qürur hissizinə deyə bilərəm ki, axır bizdə idman naziri gördüm ki, həm üzə bilir, həm qaça bilir, həm velosiped sürə bilir. 22 kilometri bu adam qaçdı. Yəni, mən şəxsən özüm 18 kilometrdən sonra ayağım gördüm, yerə atayım, bəs salam, sahil metrosunun yanında dedim ki, mən pas. Halbuki az qalmışdı məsafə, gəlib çıxmalıydıq o. Milli parka. Yəni, 18-də mən deyəndim, amma qaçdı 22 kilometr. Burada idmançılarınca qaçırlar, yoxsa hansısa biri artıq finişə çatmamış, yarışdan çıxmaq məsələləri yox idi ki? Yəni, idmançılar sona qədər gedirlər. Elə ki, bilsən, onlar hazır, ola bilir məqsədi. Ən azı, ən böyük məqsəd 10 min udmaq, ən vacib məqsəd özü göstərmək. Yəni, hər ikisində hazırlıqlı insanlardır. Əgər onlar mənfi 6 dərəcədə start ediblərsə, mənfi 6 dərəcədə belə elə bir Moskvadasan, Bakıda deyirsən, mənfi 6 dərəcədə start edib. Ayyə, hazırlaşırlar ultramarafon. Doğrudan bax, indi danışanda da görsən ki, ağızlarından o par çıxır. Buxar çıxır. Və orada biri var idi, ümumiyyətlə, bax, bunlar necə giyinib? O, elə qısa şort da, yəni finkasız bizim söz var. Ancaq şortdan istifadə edin. Ancaq şortdan istifadə edin. Dedim, o elə qaçacaq ki, birinci çatmalıdır. Təki bədənim qızsın. Təki bədənim qızsın. Mən onlara... Reaksiyalar necə ilə? Ümumiyyətlə, idmançıların məhz Xankəndinə olan reaksiyası maraqlıdır mənə. Onlara da, yəni mənim özümə də maraqlı idi ki, biz həm biz, həm onlar. Mən məsələsin, Şuşada, Qadrutda olmuşdum, Xankəndidə o ilk dəfə idi. Bunlar da sadəcə yarışın başlama vaxtı elə idi ki, biraz gec başlasaydı, o da yəqin onunla əlaqədərdir ki, onlar finişə çatmaq məsələsi var. Ona görə yəqin belə vaxtı başlayıb. Biraz tez başlasaydı, ya biraz gec başlasaydı, heç olmasa... Onda hava qaralandı gəlbər deyə çatacaqdılar. Bəli, o da ola bilər. Mənə, sən də dedin ki, birinci dəfə də Xankəndidəsən. Öz şəhərində olmaq necədir? Əla, o hissi mən heç nə dəyişmərəm. Mən indiyə kimi, mən ən ləzzətlə getdiyim məsafə oğlumu məktəbə aparıb getirməkdir. Uşaqla ünsiyyət olub. Həmişə, yəni mən... Ömür boyu bunu arzulayırdı və indi də ondan həz alıram da. Yəni, hər gün onları məktəbə apar, işdəncə çıxıb məktəbə yetmək. Amma bunu ancaq o... Həmin istən. Hə, o həmin istən mən şey eləyərdim ki, mən Xankəndiyə getdim və oradan qayıtdım və gördüm bu neçə illərdə arzuladığımı. Axır orada gördüm. Yəni, ancaq həmin istəmə müqayisə edə bilərəm. Mən fikrimi çatdıra bildim. Mənə hə, mən başa düşürəm, çünki mənim özümdə deyil oldu. Yəni, bayaq danışıram, indi tüklərim də biz. Yəni, mən bunu arzulam. Mən Şuşanın özündə, məsəl üçün, mən Cıdır düzündə olmuşdum, məktəb vaxtı getmişdik. 86-cı ildə ekskursiyaya getmişdik. Mənə maraqlıydı müqayisə eləmək, necə oldu, necə deyişdi. Amma burada ki, heç zaman olmadığım bir yerdə və o bir salam demək. Bax, sonra istəyəm verəm. Bizim o düşmənlər hər zaman orada qışqırır ki, Azərbaycanlar var-vardır, belədir, elədir, hər şey dağıdırlar. Mən videoda çəkdim orada.
bütün abidənin ətrafında da fırlanır. İnanırsan bir kərpici belə toxunulmur. Ha, bilirəm. Yani, görmüşəm. Bax, o faktı, o videoda var, mən onu yerləşdirəcəm. Həm də sosial şəbəkələrdə ki, bax, o danışanda ya da bizə düşmən mövqeydə olan insanlar danışanda onların qabağına bax, bu sübutu qoymaq. Mən hazır bir jurnalist, vətəndaş borcum idi, onu da yerinə yetirdim. Amma o ən az idi, hansı mən nəsə eləyə bilərdim. İstədim ki, nəsə belə bir şey eləyim ki, heç olmasa yadda qalsın. Öz, yəni borcumu az da olsa, necə deyim, peşəkar borcu yerinə yetirim. Niyə görə məhz sənin təəssüratların mənə maraqlı Xankəndi ilə bağlı? Mən Xankəndidə, hətta Xankəndi işğal olanda belə, işğal dövründə belə mən Xankəndində olmuşdum və sonradan yenə Xankəndiyə qayıda bildim. Amma ilk dəfə idi ki, sən həmin Xankəndidə olurdun. Xankəndidə ilk dəfə olan bir insanın şəhər özün şəhər şəraitində yaşayan insansa. Amma bununla belə digər bir şəhər təəssüratların mənə maraqlıdır ki, Xankəndiyə gəldin, düzdür, didin. Heykəllə bağlı xüsusi təəssüratın var. Şəhərin özü ilə bağlı mənə təəssüratın var. Şəhərin özünü bizə o qədər də imkan vermədilər. Yəni, çox gəzməyə açıq. Çünki, yenidirəm, orada mən onları da başa düşürəm ki, çəkilişi hansı səbəblərdən icazə vermir. Amma təəssürat odur ki, yəni, mən təsəvvür, yəni dağıntılar filan heç nə yoxdur. Yəni, evlər hamısı yerində, səliqəli, dükanlar işləyir. Yəni, insanlar gedir, gəlir və hətta səhv etmirəmsə bizim yəni ermənilərin özü də orada. Hə, orada var. Var və normal yaşayırlar qalanlar. Onu yəni necə təsvir eləyirdimsə, elə təxminən də elə oldu. Sadəcə mən bu qədər səliqəlik gözləmirdim. Mən deyirdim ki, indi nəsə dağıntılar olar, nəsə olar, elə bil ki, şəhər, necə deyim, o bizim digər regionlar, get yaşa. Mən özüm şəxsən orada gedib yaşayardım, çox böyük mənəliyyətdə sadəcə bildiyimə görə ancaq Qarabağın, orada yaşayan insanlar ki, orada yaşaya bilər və mən buradan çağırış eləmək istəyirəm ki, gedin, yəni, Şəhərdə istəmirsiniz yaşamaq, buyurun da şəhərdir. Buyurun şəhərdir. Tam şəhərdir. Elə bir ki, Sumqayıt, Gəncə, Lənkəran. Mən demirəm, balaca olacaqsa rayon məkin. Sırf bax, elə bir ki, Sumqayıtı gördün, Xankəndini gördün. Yəni, təsir özün də olmasa. Yəni, evlər, binalar, küçələr, şərait, dükanlar. Hamısı bax, belə. Və ora... Mən deyərdim, marafoncular kimi qaça-qaça, yeriyə-yeriyə də olsa gedib çatardım orada qalardım. Tam səmmi deyirəm. Marafonla bağlı da mənim suallarımı maraqlandırır. Düzdür, bilirəm ki, artıq səhv eləmirsə, iki mərhələsi qalıb artıq. Bəli, yüfür olmalıdır. İki gedib, bəli, bu artıq gedir və necə kirəkdən, bu tip marafonlar, ələ xüsusdakı Xankəndi, Bakı ultramarafonu bizə nə verir? Düz indi Meksika, Balqarıstan və Türkiyə idmançıları gəlmişdi. Bundan sonra? Bundan sonra, bax, bizdə avar çəkmədə də belə oldu, Mingə çevirdə, su qovuşanda, əgər xatırlıysanız, hətta birinci il artıq 11 dövlətin nümayəndələri gəlir. Bu, ölkənin PR-ı üçün çox böyük bir işdir. Məsəl üçün, onlar nail oldu ki, həmən o yarış beynəlxalq reyestrə düşdü də, yəni avar çəkmə beynəlxalq federasiyanın. Yəni, reyestrinə düşdü. Təqvimlə düşdü. Təqvimlə düşdü. Sözü tapa bilmirdim. Və mən çox istəyərdim ki, bizim Atletika Federasiyası da hər şey əlindən gələn eləsin ki, bu da Beynəlxalq Atletika Federasiyasının təqviminə düşsün və gələn il daha böyük bir maşdabda keçirsin. Yəni, bu ilə çox yarış təşkilatçılıq və say baxımından yaxşı idi. Amma ölkə baxımından çox olsun. Heç olmasa bir 15-20 ölkənin nümayəndələri iştirak etsin və ölkənin PR-ı üçün çox gözəl bir vasitədir. Ona görə bunu yerində addımlamasınlar. Bununla sırf Atletika Federasiyası, heç nazirliyə özü də yox, bu Atletika Federasiyasının bilə vasitə işidir. Bunu davamlı etmək və bunu kütləvələşdirmək və yaymaq. Onun da Federasiyanın nümayəndələri bunu məncə onların ən azı vəzifə və vətənpərvərlik mənəvi borcudur, əsl mənəvi borcudur. Yəni,
Əgər bir federasiya bunu eləyə bilibsə, avar seçmə bunu eləyə bilibsə, niyə atletika bunu eləməz? Yəni, eyni prinsip, eyni kalendar, eyni təqvimlər və eyni tip yarışlar ölkənin içində. Eləsinlər, buyursunlar, bu meydan, bu da şeytan. Niyə gimnastika eləyə bilir, avar seçmə eləyə bilir, bunlar eləyə bilmir. Qoy etsinlər. Qarabağda çox olmuşsan, şaldan azad olmandan sonra. Həm də idmanla birbaşa bağlı olur. Belə sırf idman jurnalisti nöqtəyi nəzərindən baxanda, funksioner nöqtəyi nəzərindən hətta baxanda, Qarabağın ərazisində mən Kəlbəcəri, Şərqi Zəngəzuru hamısı sonra daxil edirəm, ümumiyyətlə. Hansı idman növlərini orada görmək olar? Orada görmək olar mütləq şəkildə. Qaçır. Qaçır, mütləq, çox gözəl. Orada görürüm, mən orada görürəm avtosport. Rally. Mən inanam ki, Anar müəllim Ələkbərov, hansı ki, federasiyanın rəhbəri, o qaçışla da çox maraqlanır, bilirsən, yəqin ki, o çox gözəl. Və çox istəyərdim ki, o bu yarışlar haqqında da fikirləşsin. Orada görürəm velosport. Çox yaxşı olardı, xüsusən də dağ. Bir var şastatrek, bir var dağ velosipedçilər. Artıq 4 idman növünün adını çəkdim. Biraz da fikirləşsə, biraz da. Biraz da axtarıb tapmaq olar. Bax, məhz onun infrastruktur baxımından. Mən demirəm, şahmat, futbol və s. Hansısa, boks və s. Hansın ki, hansısa bir stadion. Məkanda eləmək. Amma məhz bu məkanları görmək baxımından çox gözəl olardı. Mən minnətdaram sən. Çox sağ ol, Vüqar. Bir daha uğurlar və ümid edirəm ki, həqiqətən növbəti yarışlarda yerdə orada olacaq. Mən də minnətdaram ki, mənə bir balaca belə bir tribuna verdiniz ki, ürək sözlərimi deyim və ürəyimdə o qalan fikirləri və arzuları çatdırım və yenə deyirəm, xayiş edirəm. Gəlin, qayıdın öz məmləkətinizə. Gəlin, çox gözəl bir diyardır. Yaşamalı yerdir. And içməklə aram yoxdur, amma səmimi deyirəm ki, mən oranın hər bir desinlər ki, gəl orada bax, veririk. Necə ki, indiki orada qeydiyyatda olan insanlara deyirlər ki, gəlin yaşayın, sizə şərait yaradırıq. Mənə belə şərait desəklər, qaça-qaça gedərdim. Çox sağ ol, bir daha uğurlar. Sağ ol. Həmkarım Vüqar Vüqarlı Real İntervüdə qunağımız idi. Salamat qalın, əsas olun.